Mən Lerik rayonunun Barzavi kənd sakini Cavad Alışoğlu. Mənim şəxsən narazılığım Lerik rayonunun məhkəməsindəndir. Hakim Kikibə Atabəy Qalabəy oğlundandır. Çünki bu adam ümumiyyətlə elə birinci dəfə deyir, ümumiyyətlə bunun həmişə belə haqsız qatnamalar çıxardıb, haqsız yersiz hərəkətlər edib, pülə, rüşvətə uyub. Mənə qarşı qatnama çıxardı, mənim bu qədər sənədim ola-ola, bu bir ikincisi ki, mənim sənədlərimə baxmadan orada bir dənə qatnama çıxardı ki, gəl mən ekspertin rəyinə əsasən mən bu qatnamanı çıxartmışam. Əgər sən ekspert, bu ekspert necə ekspertdir ki, mən adi sadə vətəndaş bıdala, bu elə Lerikdən buradan bu xəritəni çıxartmışam, bu mərəyə fanların boş yeri, bu mərəyə Şərihon qardaşının yeri. Bu mənim yerimdir, bu da mənim yerimdir. Bu Mərəyev xanlarda 100 kod. Məndən aşağıda meşənin ağzında yerləşin onun yeri. Bu ekspert necə ekspert ki, mən sadə adamı tez tapa bilirəm. Bu ekspert, bu məhkəmə bunu tapa bilmir. Bunu araşdırmadan, yoxlamadan, mənə qarşı niyə belə qərəzli qatlama çatmalıydı ki? Niyə yersiz hərəkətlər eləməliydi? Sonra deyirlər ki, dövlətdə qanun yoxdur. Bu cür məhkəmələri nə eləmək lazımdır? Respublika prokurorluğuna promu tabi eləmək lazımdır. Respublika prokuroru onların canını alsın. O məhkəmədə nə qədər əhdə müşavirlərdir, onlar hamısı rəqb olunmalıdır. Prokurorlar tabi olmalıdırlar, prokurorsuz bir adım ata bilməsin, qanunsuz hərəkət edə bilməsin. Nə bilim, prezidentin günahı var, nə bilim, frankəsin günahı var. Prezident yazıq, bu bədbaxt olur, bədbaxt deyir ki, ay məmur, sən get bu vətəndaşa qarşı bu cür haqsızlıq elə yinə. Bu qədər qatnama mənim, bu qədər kubçalar, özlər rəsim kubçalar damışım məndə. Kubçalarımı saxlayıb, adi vətəndaşın boş sözünə görə, nə də ondan biraz rüşvət aldım. Mən də o məhkəmədə çıxanda ona demişəm ki, ay hakim, öz ağırı bir başı və yox, mən sənin aldığın o pulu rüşvəti sənə kəfən pulu edəcəm. Ona görə də sən mənə haqsız davranırsan. Sən mənə bu qədər sənədlərimi saxlayırsan, sən sadə prosti bir dənə vətəndaşın sözünə deyirsən ki, sən oradan çıx, yerindən çıx. Bu öz yerivi, evivi, mən illərlə də orada yaşayıram, hələ əsri tədə dağılıb, 92 ildə mən orada yaşayıram. Bir dənə əvvələ kiçik balacaq evim olub, indi də şükür Allaha, iki otaqlı evimdir, iri balkonlu evimdir. Paçlı 2000 ildən sonra mən o evi tikmişəm. İndi nə deyirlər, o evi yəni qonşu gəlib deyir ki, bura yer mənimdə, elə deyilir. Yox, onun gözü paçlıyan mənim yerimdədir. Bilmirəm, güya vaxtikən onun dayısı oğlu, kənd səviti olub. Ya kənd səvitinə o vaxt o pul verib, ya kənd səviti onun üçün boyun alıb ki, ya mənim yerini ya ona verəcək. Amma xəbəri olmuyor ki, o islahatdan qabaq, var görsən, mənim üçün kasastır gəlib. 27 sot, 80 sot. Bunu mənim üçün yazıblar, göndəriblər. Bu inisiyat layihəsində də kasastır mənim üçün çıxıb gəlib. Heç onların ondan hiç xəbəri olmuyor. Yaxşı ki, xəbərləri olmuyor. Kazasirdə yaxşı ki, tez xəbər tutdum, yoxsa bunu da yoxa çıxardacaqdırlar. Çünki bu ibnə, bu rüşvət, bu kiçik məmurlarda, bu adətdir bunlarda, xəstəlikdir bunlarda. Sonra da deyirlər ki, filan nazir belə elədi ki, nə bilim, İlham Əliyev iş apara bilmir. İlham Əliyev niyə iş apara bilmir? Adicə sadə bir vətəndaş öz evində rəhbəri ilə bilmir. Bu, prezident bazbaxt olur, bazbaxt gəsir, bu məmuru dalıca düşsün ki, sən belə haqsızlıq eləməkin, hə? Prezident bu üçün nə eləməli idi? Bəs o, həmin qətnamədən şikayət vermişsiniz, apellyasiya şikayət? Apellyasiya şikayətə vermişəm, sağ olsun, gəldim, burada asan xidmətdən apellyasiya şikayəti yazdırdım o şeyə, asan xidmətdə. Xala olsun, qız da onu qəşəng çıxardıb. Orada necə məndən qərəzli, yəni qanuna uyğun olmayan qərəzli qətnamə çıxardıb, onu bir-bir sazəliyib burada. Bu apellyasiya şikayətində. Yəni, ümid eləyirsiniz ki, apellyasiya məhkəməsi bu işe ədalətli baxacaq ya yox? Bəli, əgər bu şikayət, bu şeyi, şikayəti yaxşı oxusa diqqətlə, yəni görsə ki, bəli, qərəzli, halbəsə apellyasiya məhkəməsi də baxıb görəcək ki, bu adamın bu qədər burada rəsim sənədi var, bunun kubçası var, bunun sənədi var. O biri şikayətçinin heç adi bir, heç bir sənədi, heç bir şey, ümid yeri yoxdur bunun. Bunun yerdə ki, məndə ki, arayışlarda, bu şeydə, xərçələrdə mən onun yerini hamısını bir-bir sadəliyə bilərəm.
bu qədər də haqsızlıq olmaz da.